Hazırda biz Moskvaya bağlanırıq. İTV Xəbərin xüsusi müxbiri Fikrət Doluxanov bizimlə canlı bağlantıdadır. Salam Fikrət, axşamınız xeyir. Buyurun, söz sizdədir. Hər vaxtınız xeyir Ceyhun. Mən və həmkarım Fərid Əkbərov, İTV-nin Rusiya üzrə xüsusi müxbiri, sizi Moskvadan, Kremlindən bizə salamlayırıq. Bir qədər öncə Azərbaycan və Rusiya tərəfləri arasında iki tərəfli görüş artıq başa çatdı. Rusiya prezidenti Vladimir Putin və Azərbaycan prezidenti İlham Əliyev çıxış etdilər və iki ölkə arasında münasibətlərin inkişafı, iqtisadi münasibətlərin inkişafı barədə danışdılar. Qeyd etmək lazımdır ki, protokol üzrə həm Rusiya-Azərbaycan, həm Rusiya-Ermənistan arasında iki tərəfli görüşdən keçirilməsi nəzərdə tutulur. Daha sonra isə artıq üç tərəfli formatda Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında danışıqların aparılması gözlənilir və elə bugünkü əsas müzakirə mövzusu da budur. Çünki bir qədər öncə Azərbaycan prezidenti İlham Əliyev arasında və Ermənistan baş naziri Nikol Paşinyan arasında belə demək olarsa bir mübahisə baş tutdu. Əslində digər bir platformada. Bəli, Ermənistan baş naziri Ali Avrasiya İqtisadi Şurasının platformasından sui-istifadə edərək, baxmayaraq ki, həmin bu iclasdan sonra üç tərəfli görüşün planlaşdırılmasından xəbəri vardı. Lakin o bu platformadan sui-istifadə edərək Azərbaycan əleyhinə bir sıra əsassız ittihamlar irəli sürdü. O, Azərbaycanın güya Laçın dəhlizini, Laçın yolunu blokladığını, qapatdığını, daha sonra Azərbaycanın Ermənistana qarşı ərazi iddiaları irəli sürdüyünü, Zəngəzir dəhlizi terminindən istifadə etdiyini bildirdi. Lakin buna baxmayaraq Azərbaycan prezidenti İlham Əliyev Paşinyana növbəti dəfə ustad dərsi keçərək onun cavabını vermiş oldu və onu Ali Avrasiya İqtisadi Şurasının platformasından suyu istifadə etməməyə çağırdı. Və mən sizə deyim ki, Fərid, bəlkə də elə yaxşı oldu ki, başlayan bu belə demək olarsa dırnaqarası təxribatı törətməyə çalışdı. Çünki nəticə itibarilə həqiqətən də Azərbaycan prezidenti ustad dərsi göstərdi, ona bir master class göstərdi. Çünki prinsip itibarilə həm Nikol Paşinyanın beynəlxalq terminologiyadan, beynəlxalq hüquqdan baş çıxmadığını bilindi. Həm də ki, çox belə maraqlı bir ifadə işlətdi Azərbaycan prezidenti. Dedi ki, Ermənistanın həmkarımın yəqin ki, çox zəngin bir fantaziyası var ki, mənim sözlərində ərazi iddiası eşitdi. Çünki yəqin ki, söhbət Zəngəzur dəhlizindən gedirdi, amma Azərbaycan prezidenti vurğuladı ki, dəhliz bir beynəlxalq bir termindir və iqtisadi bir termindir. İki bölgəni, iki ölkəni və yaxud da ki, bir neçə bölgəni öz arasında birləşdirən bir iqtisadi ticarət yoludur və heç bir halda ərazi iddiası mənasına gəlmirdi. Digər tərəfdən Laçın dəhlizinin bağlı olması iddiası təbii ki, absurddur, çünki Azərbaycan tərəfi orada nəzarət buraxılış məntəqəsi quraşdırıb və bildiyiniz kimi o nəzarət buraxılış məntəqəsi vasitəsilə həm Qırmızı Xaç Komitəsinin maşınları, həm təcili tibbi yardım maşınları, həm sülhməramlıların təchizat maşınları, eyni zamanda Xankəndidə yaşayan erməni əsilli sakinlər də sərbəst hərəkət edə bilirlər və Nikol Paşinyan bir neçə dəfə söz götürdü və hansısa əlavə iddialarla çıxış eləməyə cəhd etdi. Amma Azərbaycan prezidenti vurğuladı ki, əgər həmkarım diqqətlə qulaq assaydı, anlayardı ki, əslində biz burada əməkdaşlıqdan danışırıq, problemlərin həllindən danışırıq və əsas məsələ də burada odur ki, Ermənistan artıq Azərbaycan ərazi bütövlüyünü tanıyıb 86.6 kvadrat kilometr olmaqla və bu ərazi təbii ki, Qarabağ da daxildir. Ermənistan baş naziri Nikol Paşinyan da bunu vurğulayıb və təbii ki, Azərbaycan öz ərazisində nəzarət buraxılış məntəqələrini də quraşdıra bilər və istənilən fəaliyyəti istənilən formada həyata keçirə bilər və əslində Rusiya prezidenti Vladimir Putin də maraqlı bir qeydi oldu. Bəli, Nikol Paşinyan dediklərinə. Bəli, cənab prezident İlham Əliyevdən sonra Rusiya prezidenti Vladimir Putin də Nikol Paşinyana belə desək nöqsan tutaraq bu platformadan bu platformada deyil, daha sonra üç tərəfli görüşdə məlum məsələləri müzakirə etməyin mümkün olduğunu bildirdi və qeyd etdi ki, əsas məsələ dəhliz və yaxud yol terminləri deyil, əsas məsələ ölkələrin, yəni Azərbaycan və Ermənistanın qarşılıqlı olaraq ərazi bütövlüyünü tanımalarıdır ki, Putin də bununla da Praqa sammitində, ötən ilin oktyabrın 7-sində başlayan Praqa sammitində əldə olunan razılaşmaya, hansı ki həmin razılaşmada Almatı bəyannaməsinə istinad olunmuşdu və Putin də bununla da Paşinyana işarə vermiş oldu ki, artıq ərazi bütövlüyünü tanımısınız və Qarabağı Azərbaycanın tərkib hissəsi kimi qəbul etmişsiniz. Qalan dəhliz və yaxud yol terminləri ikinci dərəcəli məsələlərdir. Qeyd edim ki, artıq Avrasiya Ali İqtisadi Şurasının iclasından sonra prezidentlər, Rusiya və Azərbaycan prezidentləri arasında iki tərəfli görüş baş tutub. Daha sonra isə Azərbaycan bugünün siyasi gündəminin əsas mövzusu olan
Qarabağ Azərbaycan Ermənistan münasibətlərinin normallaşması ilə bağlı üç tərəfli görüşün keçirilməsi planlaşdırılır ki, hansı ki bu görüşün təfərrüatları ilə bağlı İTV Xəbərin sosial şəbəkələrdəki ünvanlarından ətraflı məlumat əldə edə biləcəksiniz. Teşekkür ederim. Teşekkür ederim Fikret. Çok sağ olun Ferit. Həmkarlarımızın da qeyd etdiyi kimi hazırda Prezident İlham Əliyev ile Rusya Prezidenti Vladimir Putin arasında iki tərəfli görüş geçirilir.